İqtisadiyyat Nazirliyi yanında anti-insar və istehlak pazarına nəzarət dövlət xidməti ölkənin aparıcı pərakəndə satış şəbəkələrindən birinə sahib olan Obamarket MMC barəsində inzibati xətalar məcəlləsinin 447-ci maddəsinə əsasən protokol tərtib edib. Yeni Avaza istinadən xəbər veririk ki, bu barədə xidmətdən açıqlama verilib. Belə ki, Obamarket MMC istehlakçıların hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikası Qanununun 13-cü maddəsinin 1-ci bəndinin tələblərini pozub. Belə ki, Obamarket qida məhsulunun üzərində göstərilən qiymətdən baha satıb. Məlumat üçün bildirək ki, 2016-cı ildə dövlət qeydiyyatına alınan Obamarket MMC-nin nizamnamə kapitalı 100 manat. Qanuni təmsilçisi isə İbrahimova Natavan Yusif qızıdır. Qeyd edək ki, Obamarket Araz və Spar marketləri ilə birlikdə Veysaloğlu MMC-yə bağlıdır. Veysaloğlu MMC-nin nizamnamə kapitalı 8.826.172 manatdır. 2006-cı ilin may ayının 22-sində dövlət qeydiyyatına alınan Veysaloğlu MMC-nin qanuni təmsilçisi Bəxtiyar Allahverdi Adiloğludur. Bəxtiyar Allahverdi eyni zamanda Veysaloğlu şirkətinin baş direktorudur. 2017-ci ilin aprelin 5-də dövlət qeydiyyatına alınan və nizamnamə kapitalı 100 manat olan Veysaloğlu qrup MMC-nin qanuni təmsilçisi isə Talıbov Aydın Veysaloğludur. Məlumat üçün bildirək ki, mətbuatda Veysaloğlu şirkəti və ona məxsus olan Araz, Oba və Spar supermarketlərinin sahibinin də məhz Aydın Talıbov olduğu bildirilir. Onu da bildirək ki, bu ilin fevral ayında anti-insar və istehlak pazarına nəzarət dövlət xidməti ara supermarket MMC-ni də eyni qanun pozuntusuna məhsulun üzərində göstərilən qiymətdən baha satılmasına görə cərimələyib.